Ölkə başçısı bu il aprelin 2-sindən 5-inə kimi təmas xəttində erməni təxribatının qarşısını alaraq bir neçə strateji yüksəkliyi azad edən şəhid zabit və əskərlərin təltif olunması ilə bağlı sərəncam imzalayıb. Onların arasında milli ordumuzun zabiti şəhid Rəşid Mehdiyev də var. Şəhid Rəşid Mehdiyevin təltif edildiyi medal Salyanda yaşayan ailəsinə təqdim olunub. Mərasimdə rayon icra hakimiyyətinin, Müdafiə Nazirliyinin və İctimaiyyətin nümayəndələri iştirak ediblər. Heydər Əliyev mərkəzində keçirilən tədbirdə şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Çıxış edənlər baş leytenant Rəşid Mehdiyevin qısa, lakin şərəfli həyat yolundan danışıblar. Bildirilib ki, o hər zaman igidliyi və cəsurluğu ilə seçilib. Bu il aprelin 4-ünə keçən gecə təmas xəttində erməni təxribatının qarşısını alarkən 26 yaşında şəhidlik zirvəsini ucalıb. Tədbirdə o da bildirilib ki, Azərbaycan Silahlı Qüvvələri tezliklə şəhidlərin qisasını alacaq. Üç rəngli bayrağımız Qarabağ torpaqlarında dalğalanacaq. Mənim qəlbimin dərinliyində bir hiss də var. O fəxr hissi. Yəni ki, oğlum mənə böyük bir adı yaşatdı. Bu böyük yolda kiçik də olsa öz izini qoydu. Rəşid Mehdiyevin ölümündən sonra təltif edildiyi igidliyə görə medalı şəhidin anasına təqdim edilib. Qeyd edək ki, Azərbaycan ordusunun zabiti, baş leytenant Rəşid Rövşənoğlu Mehdiyev təmas xəttində davam edən 4 günlük müharibədə erməni təxribatının qarşısını alarkən qəhrəmancasına şəhid olub. Doğulduğu Xalaç kəndində torpağa tapşırılıb. Şəhid Rəşid Mehdiyev prezident İlham Əliyevin sərəncamı ilə ölümündən sonra igidliyə görə medalı ilə təltif edilib. Aytən Sakit qızı Vüqar Məlikov, Salyan.